Hindistan deyiləndə ümumiyyətlə həmişə maraqlı filmlər yada düşür. Amma Hind adət-ənənələri də çox maraqlı və qəribədir. Bu qəribə adətlərin bir çoxunun tarixi əsrlərə söykənir. Hindistan öz qeyri-adi ənənələri ilə həmişə dünyanın diqqətini çəkir. Gəlin bu videoda Hindistanın bir neçə qeyri-adi ənənəsi ilə tanış olaq. 1. Qanga çayında təmizlənmə. Hindlilər üçün müqəddəs və saf olan Qanga çayı həyatın başladığı və bitdiyinə inandıqları yerdir. Hər yay hindlilər müqəddəs çayın cənnətdən yerə inməsi günü Qanga Dashera və Qanga Dashtami kimi tanınan festivalla qeyd edirlər. Bu bayramlarda hamı Qanga çayında çimir, bununla da Qanga çayına girənlərin bütün günahlardan təmizləndiyinə inanılır. Bu çay canlı insanlarla yanaşı, inanclara görə dünyasını dəyişən insanlar üçün də müqəddəsdir. Odur ki, ölünü çayın kənarında yandırıb külünü bu çaya atmaq həm də mərhumun ruhunu azad etmək deməkdir. Bunun üçün yandırılacaq insan uşaqlıq, yeniyetməlik və evlilik kimi bütün həyat mərhələlərini keçməlidir. İki. Müqəddəs inək inancı. Ümumiyyətlə hindlilərin inəyə sitayişi yanlışdır. Hindistan adət-ənənələrində inəklər müqəddəs sayılsa da ona sitayiş edilmir. Hindlilərə görə inək bütün canlıları öz südü ilə bəslədiyi üçün ana torpağı təmsil edir. Bundan əlavə, torpağı öz peyni ilə bəslədiyi, südündən qatıq, pendir və başqa məhsullar hazırlamaq, qışda peynini yandırmaq, bəzi xəstəlikləri müalicə etmək kimi inanclarla inəklər müqəddəs hesab edilir. Yəni inəyi kəsib yalnız ətini yemək əvəzinə onu yaşadıb və digər lazımi vasitələr üçün istifadə edirlər. Hindlilərin inəkləri müqəddəs hesab etdiklərinə görə bu gün əhalinin 80% nadir hallarda ət yeyir. Bəzi Hindistan ştatları hətta inəklərin kəsilməsini və istehlakını qadağan edir. Üç. İntiharın qiymətləndirilməsi. Karma və reinkarnasiyaya inandıqları üçün hindlilər arasında intihar nisbətləri olduqca yaygındır. Hinduizmdə insanın necə yaşaması və necə ölməsi fərdin öz qərarıdır. Ona görə də intihar cəmiyyət tərəfindən çox yüksək qiymətləndirilən bir hərəkətdir. Bir çox başqa dinlərə görə günah sayılan bu əməl burada tam alqışlanır. İntihar etmək qərarına gələn şəxs 3 gün oruc tutur, daha sonra hansı üsulla intihar edəcəyinə qərar verir və həyatına son qoyur. Dörd. Qadınların çoxərli olması. İngilis işğalına qədər Hindistanda qadınların əksəriyyəti ərinin qardaşı və ya əmsi oğlu ilə evli idi. Bu gün çox görülməsə də, ucqar rayonlarda hələ də müşahidə olunan başqa bir ənənə qadınların birdən çox ərinin olmasıdır. Yəni bir qadın eyni vaxtda bir neçə kişi ilə evlənə bilir. Uşaqların atasının kim olduğunu isə siz fikirləşin. 5. Qızları itlə evləndirmək. Maraqlı Hind ənənələrindən biri də qızları öncə itlə evləndirməkdir. Bu inanca görə 7 yaşı tamam olan qızları şər ruhlardan uzaqlaşdırmaq üçün itlə evləndirirlər. Bu ənənənin inancı ondan ibarətdir ki, qız bir kişi ilə evlənənə qədər it onu pis ruhlardan qoruyacaq. Beləliklə, qızlar evlənənə qədər bu itlə evli qalırlar. Altı. Dehic Pratha ənənəsi. Dehic Pratha ənənəsi kimi tanınan bu ənənə gəlin qiyməti deməkdir. Ümumiyyətlə, gəlinin qiymətini kişi tərəfinin verdiyini eşitməyə alışmışıq. Amma burada vəziyyət biraz fərqlidir. Burada gəlinin qiymətini istəyən tərəf kişi tərəfdir. Yəni qız sahibi qızını ərə verdiyinə görə oğlan tərəfinə pul da ödəyir. Bir növ müsəlman adətindəki başlıq pulu kimi. Amma pulu bəy tərəf deyil, gəlinin ailəsi ödəyir. Buna görə də hindlilər ümumiyyətlə qız övladına sahib olmaq istəmirlər. 7. Karni Mata.
Hindistanın ən maraqlı ənənələrindən biri olan Karni Mata Bikanirdə yaşanır. Son 600 ildir ki, şəhərdəki Karni Mata məbədində insanlar siçovullara sitayiş edirlər. Hazırda ölkədə 5 milyon hindli siçovullara sitayiş edir. Bunun səbəbi məbəddə yaşayan siçovulların gələcək həyatlarında çox önəmli dindar insanlar kimi doğulacağına inanılmasıdır. Onların pərəstişkarlarının fikrincə, bu ruhlar bu gün siçovul olmağa üstünlük verirlər. Məbəddə çox hörmət edilən siçovulların qalıqlarını yemək ibadət sayılır. Maraqlısı odur ki, siçovul nəcisi və bakteriya ilə dolu olan məbədə ayaqqabı ilə girmək qadağandır. Səkkiz. Sati ənənəsi. Sati ənənəsi ərləri ölən hind qadınlarının özlərini yandıraraq intihar etmək adətidir. Bu ənənə ilə bağlı bir neçə fikir var. Məsələn, əri ölən qadına heç kim baxmaq istəməz və qadın namusunu qorumaq üçün belə bir ölüm yolu tapıb. Bunlardan biri də adı ənənə ilə hallanan Satinin əri dünyasını dəyişdikdən sonra intihar etməsidir. Əslində, Sati adı məşhur Hindistan dastanı Ramayanada o, günahsızlığını sübut etmək üçün atəşə girdi kimi xatırlanır. İntihar edən qadınlar müqəddəs saydıqlarına inanaraq evlərinin divarlarına və qapılarına əl izləri qoyurlar. Bu qorxunc intihar üsulu Rakistan bölgəsində dəfələrlə qadağan olunsa da, hələ də tətbiq olunur. Doqquz. Qurbağaların evliliyi. Hindistanın maraqlı adətləri bitmək bilmir. Bu adətlərdən biri də qurbağaları evləndirməkdir. Bu ənənə isə onların növbəti bir batil inancından qaynaqlanır. Sinduran ənənəsinə görə bəy qurbağaya narıncı paltar geyindirilir və boynuna kiçik çələng taxılır. Gəlin qurbağaya isə bənövşəyi paltar geyindirilir. Bu ölkədə qurbağaların evlənməsinin quraqlıqdan əziyyət çəkən bölgələrə yağış gətirdiyinə inanılır. 10. Hündürlükdən atılan körpə. Bu ənənə 700 ildən artıqdır ki, Hindistanda həm hindlilər, həm də müsəlmanlar tərəfindən tətbiq edilir. Belə bir inanc var ki, körpələri hündürlükdən atdıqda onlar daha ağıllı, daha uğurlu, daha şanslı və daha zəngin olacaqlar. Aşağıda duran bir qrup insan tərəfindən gərilmiş çarşaflarla bərk-bərk tutulan körpələr sonda ailəsinə qaytarılır. Bu ənənə ilə ailələr Allaha təvəkkül etdiklərinə inanırlar. Bu adətlərdən sizə ən qəribə gələni hansıdır? Mənə ən qəribə gələni qadınların çox ərli olması ənənəsidir. Bir fikirləşin, bir qadının bir neçə əri var və bu evliliklərdən də bir neçə uşaq dünyaya gəlib. Bu uşaqların öz atasını necə müəyyən etməsi isə sadəcə absurd görünür. Növbəti videonun hansı ölkə haqqında olmağını istəyirsiniz? Şərhlərdə mütləq qeyd edin. Sevgi və hörmətlə, mən Yusif İsaq.